Salam, kanalımın dəyərli izləyiciləri. Bugün Masazır qəsəbəsində 369-un yolunda deməli, belə bir gözəl həyət evimiz satışa çıxıb. Evimiz 4 otaqdan ibarətdir. 2 sot sahəsi. Həyəti çox genişdir. 4-5 maşın rahat yerləşər. Baxın, gördüyünüz kimi həyəti genişdir. Və buradan başlayayım. Evimizin yan və arxa tərəfinə buradan qapı var, keçid var. Və buradan gedirik. Bu evimizin yan tərəfidir. Qonşuya birləşilməyib. Və bu da evimizin arxa tərəfidir. 2 mərtəbə. Mərtəbə arasında monolit beton istifadə olunub. Qazı, suyu, işığı, hər bir şey daimidir. Sənədi tam mülkiyyət. Kürsülü. Hal-hazırda evimizdə təmir işləri gedir. Tam təmir olunub, elə vəziyyətdə satılacaq. Yəni satışa çıxarılıb da hal-hazırda elə təhvil veriləcək. Aşağıda böyük bir zalımız var. Tavanı çox hündürdür və burası mətbəx, genişdir, işıqlıdır və bu da sanuzel. Bir otaq mətbəx aşağıdadır və qalxaq. İkinci mərtəbədən sizi tanış edeyim, otaqlarını çəkim. Çox gözəl yerdə yerləşir. Təmiz havası. Nəmişlikdən söhbət gedə bilməz. Və bu ikinci bir otaq. İkinci mərtəbədə yerləşir. Kombi sistemi çəkilib. Hər otaqlara ayrılıqda kombi sistemi çəkilib. Və bu da dördüncü bir otaq. Və buradan balkona çıxış var, qapı var. Və burası da üstə də bir sanuzel. 2 dənə sanuzeli var. Biri aşağı mərtəbədə. Biri də ikinci mərtəbədə yerləşir. Qiyməti 77.000 manat. Çox gözəl bir zövqlə təmir olunur. Bu qədər. Xahiş edirəm, kanalıma abunə olub, bəyəndirməsi vurmağı unutmayın. Sağ olun.